bir qrup Çinli alim qlobal problemlərinin bir hissəsi olan ətraf mühitin və insan orqanizmin çirklənməsi ilə bağlı tədqiqatında 40 kişidən alınan sperma nümunələrində mikroplastik müəyyən edib. Beləliklə də dünyada hələ doğulmayan insanların da orqanizmində plastik olacaq. Mikroplastiklər insan orqanizminə qida, su və hətta hava vasitəsilə daxil olur. Bugün demək olar ki, hər yerdə istifadə olunan təxminən 9000 plastik növü var. Bu maddəni kosmetik vasitələrdə, gübrədə, siqaretdə və digər bir çox insanlar tərəfindən istifadə olunan nəsnələrdə istifadə edilir. Artıq plastik qida zəncirinin bütün halqalarında mövcuddur. Tədqiqatlar onu müxtəlif ticari balıq növlərində, inək və qoyunlardan alınan qan nümunələrində, hətta gündəlik tərəvəz və meyvələrdə və içməli suda tapıb. Mikroplastiklər təkcə qida ilə deyil, həm də nəfəs almaqla orqanizmə daxil olur. Onun hissəcikləri o qədər kiçikdir ki, hava axını ilə orqanizmə daxil olur. Aparılan son araşdırmalarda ağciyər toxumasında bəzi liflər və plastik hissəcikləri aşkar edilib.